Mən Zərfə Əliyev adlı orta məktəbində oxuyuram. 3-ci sinifi Gülər müəllimədə oxuyuram. Mən bu kitab Şah İsmail haqqında danışmaq istəyirəm. Mən burada bu uşaqçanın anadan olduğu tarixi öyrənim və böyüyəndə nə tər insan olacağım haqqında mənə məlumat verdi. Mən bu layihəyə çox təşəkkür edirəm bu kitabı, çünki bir də göndərdiklərini görəm.